Taneli ya bir yayın deməli iki biabırçı bir qətnamə qəbul elədilər. Bizi əvvəl bir yayda Laçın koridoru ilə bağladı ki, ya biz bağlamışıq ermənilər girib çıxmağı qoymuruq. Halbuki o qədər videolar vardı ki, ermənilər rahat gedib gəlirdi. Hə, Qarabağ ermənilər rahat gedib gələ bilirdi. Bu bizim həqiqətən də həm siyasi iradəmiz buydu, həm də Beynəlxalq Məhkəmənin qərarından öhdəliyimiz də buydu. Qarabağ ermənilər üçün yol açıq idi. Amma Ermənistandan başqalarının gəlməyinə biz niyə yol açıq saxlamalıydıq ki? Ermənistan vətəndaşı niyə açıq gəlib gedə bilirsin? Fransa və yaxud başqa ölkədən vətəndaş kimsə niyə gəlib gedə bilsin? Qarabağ erməni hə, o bizim vətəndaş sayı, o öz vətəndaşımız kimi baxırdı bunlara. Və hərəkət azadlığı baxımından ancaq onlarla bağlı belə bir öhdəliyimiz vardı. Başqa dövlətlərin vətəndaşları, Ermənistan və digərlərin biz ölkədə niyə rahat hərəkət etməsinə, sərhədin keçməsinə şərait yaratmalıydıq ki? Bunlar bunu ümumi fərq qoymadan dedilər ki, blokada eləmiş. Sonra Ağdam yadınıza gəlir. O yolu özləri bağlamışdılar ermənilər. Halbuki orada bizimkilər dedi ki, ərzaqımız çatışmır. Gəlin biz sizə göndərək. Dedilər, biz türk çörəyi yemərik, nə bilim. Bir də xatırlayırsınız. Bir şey. Bunun heç birisini argument kimi Avropa qəbul eləmədi. Hətta Avstriyalı deputat Şenax yayda tənir. Durub dedi ki, Azərbaycan nümayəndə heyəti bir də bizə rusların ora silah daşıması ilə bağlı saxta xəbərlər deməsin. Fake news, belə acıqlı şəkil. Biz deyirdik ki, ora ruslar silah daşıyır. Bu deyir ki, siz saxta yalan danışırsınız burada. Yəni bu dərəcədə. Yəni o kim ki deyir ki, Azərbaycan nümayəndə heyəti edə biləcəyini hamısını etmədi. Bilmirəm, mən yenə deyirəm. Bəlkə kimisə gözləntisi çox yüksək idi və yaxud içəridə mətbaxı bilmir, xoş niyyətlə onu deyir, sağ olsunlar. Amma mən sizə deyirəm, bu örnəklərlə, biz gətirirdik o sübutları. Rusların ora silah daşınmasından tutmuş, deməli, Azərbaycanın ora humanitar yardım, deməli, daha sonra ərzaq yardımı göndərmək istəməsinə qədər hər şeyinlə qəbul eləmirdi. Və nəhayət sentyabrda, 19 sentyabrdakı əməliyyatdan sonraki ermənilər getdi. Oktyabr sessiyasında, sentyabrın son oktyabrında bir dənə də qatnama qəbul edirlər. Orada artıq etnik təmizləmə. Və biz orada, ya o qədər biabırçı bir qatnama layihəsi idi ki, biz ora 60, yəni 60 neçə düzəliş təklif, bu olmayan bir şey idi. Normalda nə qədər düzəliş verərsən ki, 5-10 falan da, 60-dan yuxarı düzəliş verdik ora. O qədər biabırçı bir şey. Və hələ düzəlişlərin müzakirəsi başlamamış Paul Gavan, məruzəçi, Irland solçu. Özü Sinn Féin partiyasının üzvü. İngiltərədə uzun müddət terrorçu sayılıb o. İndi gəl bizi terrorda müdafiə eləyir. O durub dedi ki, müzakirə başlamamış. Dedi ki, Azərbaycan nümayəndə heyəti qəsdən 60-a yaxın düzəliş təklif eləyib ki, müzakirəni uzatsın. Mən hamıya çağırış edirəm orada oturanlara. Bu düzəlişləri müzakirə eləməyə, gəlin qətindən mənə birbaşa müzakirəyinə gedəcək. Bu dərəcədə prosedur qədərini poza-poza. Və biz hər dəfə, nəhayət biz təqiqlə 60 neçə, hamısını müzakirəyə çıxartdıq. Daha ki, müzakirəyə çıxartdıq deyəndə ki, biz ancaq imkan verildi ki, biz onu oxuyaq, sonra heç müzakirə eləyəm. Səsə qoyuldu və təbii ki, onlar çox idi, solçuların hamısı, sosialistlər, sosial demokratlar, yaşlılar filanlar. Amma dedim, hövsələrə belə çatmırdı bizim düzəlişlərimizi. Hamısından da 30 saniyə verir. Hər düzəlişi 30 saniyə ki, onu oxuyasan. Ona belə dözə bilmirdilər ki, oxumasın, Azərbaycan bu qədər düzəliş verməsin. Yəni, bu qaçılmaz bunu, idi, hə, İrkin bəy? Qaçılmaz deyil. Idi. Qaçılmaz deyəndə ki, neyin əməli? Yaxşı, keçirməyəydi o əməliyyatı. Bərpa eləməyəydi ərazi bütövlüyümüzü. Qaçılmaz nəyə deyirsiniz? Yox, onların bu qərarı demək istəyirəm, qaçılmaz idi. Yəni, protestlara doğru gedirdi, bilmirəm, qaçılmaz, ya, hər halda, yox, sualın o başına gətirirəm ki, nümayəndə heyətinin göyə nə isə etmədiyini düşünənlər üçün izah edirəm bunu. Yedirəm, istənilən halda özləri gələcək o nəticəyə, hansısa nəticəyə gələcəksə, hamısına da hörmət edirəm. Kimsə düşünə bilər ki, nümayəndə heyəti yetərincə fəal deyil. Onlar da sağ olsun, kimsə deyə bilər ki, yox, əlindən gələn elədi, amma alınmadı, onlar da sağ olsun. Mən nümayəndə heyətinin üzvü olduğuma görə deyirəm ki, mənim sözüm ola bilsin, tam inandırıcı olmasın.